Salam uşaqlar, növbəti dərsimizə başlayırıq. Bugün biz sizinlə alqoritm dərsini keçəcəyik. Bu dərsdən əvvəl biz sizinlə hərəkətlər və hadisələr ardıcıllığını öyrənmişdik. Hərəkətlərin və hadisələrin necə ardıcıllıqla baş verdiyini öyrənmişdik və bilirdik ki, bu ardıcıllıqlardan birinin yerinə dəyişsək, onda tamamilə yanlış olardı. Yəni, ardıcılığımız tamamilə yanlış olurdu və uyğunsuzluq yaranırdı. Ona görə də hər bir hərəkət və hadisələr müəyyən ardıcılıqla baş verməlidir. Bugün isə biz sizinlə uşaqlar bölməmizin adında da gördüyünüz kimi alqoritm bölməsini keçirik və alqoritm nədir dərsini keçəcəyik. Alqoritm haqda ümumi məlumatları əldə edəcəksiniz. Gəlin dərsimizə başlayaq. Uşaqlar, ümumiyyətlə, hər hansı bir məqsədə çatmaq üçün hərəkətlər müəyyən ardıcıllıqla yerinə yetirilir. Bunu siz keçən dərsimizdən də bilirsiniz, öyrənmişik ki, hərəkətlər müəyyən ardıcıllıqla baş verir. Və uşaqlar, bu ardıcıllığa alqoritm deyilir, yəni hərəkətlərin ardıcıllığına alqoritm deyilir. Və müəyyən hərəkətlər var ki, hansı ki onlar hər zaman ardıcıllıqla baş verir. Məsələn, alqoritmə gəlin bir misalla başlayaq. Məktəbə gedərkən şagirdlər, yəni sizlər, təbii ki, səhər yuxudan durub məktəbə gedənə qədər müəyyən hərəkətləri yerinə yetirirsiniz. Məsələn, yuxudan durduq, ilk öncə təbii ki, əl-üzümüzü yuyuruq, geyimimizi geyinirik, yeməyimizi yeyirik, çantamızı içərisindən lazımi ləvazimatları qoyuruq, daha sonra ayaqqabımızı geyinirik və məktəbə yola düşürük. Yəni, bu hərəkətlər hər gün ardıcıllıqla baş verir və bu da özü bir alqoritmdir. Yəni ki, hərəkətlərin müəyyən ardıcıllığı alqoritm adlanır. Uşaqlar, və alqoritm dedik ki, hərəkətlər ardıcıllığı və alqoritmin müəyyən hissələri olur. Bu hissələrə deyilir alqoritmin addımları. Yəni, məsələn, bayaq sizə misal çəkdiyim misalda tutaq ki, yuxudan durmaq, səhər yuxudan durmaq, geyimimizi geyib, paltarımızı geyinmək, yeməyimizi yemək, nə bilim, əl-üzümüzü yumaq. Bunların hamısı hər biri bir addımdır və bu addımların toplusu alqoritm adlanır. Yəni, alqoritm hissələri deyildikdə siz yadınıza salın ki, alqoritmin hissələri onun addımlarıdır. Bax, belə uşaqlar, gəlin burada şəkildə verilən demək, alqoritmə nəzər yetirək. Baxın, ayaqqabının təmizlənməsi alqoritminə baxaq. İlk öncə təbii ki, hərəkəti icra etməyə başlayırıq. Ayaqqabı şotkasını götür, ayaqqabını götür, ayaqqabını şotkala, şotkanı yerinə qoy, ayaqqabını yerinə qoy. Yəqin ki, ayaqqablarınızı şotkalayırsınız və bu ardıcıllıqla yerinə yetirirsiniz. Bu hərəkətləri, yəni bu hərəkətlər ardıcıllığı şəklində yerinə yetirirsiniz və bu da özü bir alqoritm hesab etmək olar. Yaxud qayğanağın bişirilməsi. Tutaq ki, qayğanağı bişirərkən nə edirik? İlk öncə qazı yandırırıq, tavanı qazın üzərinə qoyuruq, yağı tavanın üzərinə qoyuruq, yumurta sındırırıq, yumurtanın üzərinə duz tökürük, qarışdırırıq, daha sonra yağın üzərinə əlavə edirik və bişdikdən sonra da qazın altını söndürürük. Və bu ardıcıllıq da təbii ki, bu da qayğanağın bişirilməsi alqoritmi adlanır. Yəni, bu da müəyyən ardıcıllıqla baş verir. Və uşaqlar, bu alqoritmi sizə deyərkən kitabınıza da əgər baxırsınızsa, görəcəksiniz ki, baxın, burada da göstərildiyi kimi alqoritm iki formada təqdim olunub. Yəni, birinci formada sadəcə olaraq rəqəmlər vasitəsilə, yəni ardıcıl şəkildə, cümlə şəklində yazılıb, yəni mətn formasında yazılıb. Bir də gördüyünüz bu fiqurların içərisində yazılıb. Bunlar haqqında siz yuxarı siniflərdə daha yaxşı öyrənəcəksiniz. Amma ümumi məlumat verim ki, yəni alqoritmi göstərmək üçün hər iki formadan istifadə edə bilərsiniz. Tutaq ki, sizə bir tapşırıq verib müəllim və deyir ki, müəyyən bir alqoritm yaz müəyyən ardıcıllıqla və ev tapşırığımız bundan ibarətdir. Bəs bunu necə yazacağım mən? Yazarkən iki üsuldan istifadə edə bilərsiniz. Ya rəqəm qoymaqla, yəni ardıcıl şəkildə, cümlə şəklində ardıcıl olaraq addımları yazacaqsınız, ya da ki, istəsəniz, bax bu qaydada, yəni fiqurların içərisində yaza bilərsiniz və fiqur formasında, yəni blok sxem formasında yazarkən birinci fiqurumuz başlanğıc olacaq. Bax, belə bir oval şəkilli bir fiqurdur.
Son yenə eyni formada olacaq və ortada gördüyünüz bu düz bucaqlılar isə bunlar addımlardır. Yəni bu addımları, alqoritminizin addımlarını bu düz bucaqların içərisində yaza bilərsiniz və oxlarla birləşdirə bilərsiniz. Yəni bu sizin tapşırığınızı daha gözə gəlimli edəcək, daha maraqlı edəcək. Gəlin dərsimizə davam edək uşaqlar. Və uşaqlar, bayaq da dediyim kimi, yəni alqoritmin addımlarının yerini dəyişdikdə bəzən uyğunsuzluq yaranır. Necə ki, keçən dərsimizdə uşaqlar, biz sizinlə keçmişdik ki, əgər hərəkətlər ardıcıllığında hərəkətlərdən birinin yerini dəyişsək, nəticə baxımından, yəni uyğunsuzluq yaranacaq. Və bu dərsimizdə də, yəni buna bənzər bir şeydir. Alqoritm olan bir belə deyək, hərəkətlər ardıcıllığında addımlardan birinin yerini dəyişsək, nəticə olmayacaq və yaxud da qoyulmuş məqsədə biz çata bilməyəcəyik. Yəni tutaq ki, mən ayaqqabını şotqalamaq istəyirəm. Bu demək alqoritmdə müəyyən addımların yerini dəyişsək, bu zaman məqsədimizə çata bilməyəcəyik. Yəni ki, burdan da belə bir nəticəyə gəlmək olar ki, alqoritmdə hər zaman hərəkətlər müəyyən ardıcıllıqla yerinə yetirilməlidir. Və indi gəlin uşaqlar, kitabımızda olan tapşırıqlara nəzər yetirək. Başlayaq birinci tapşırığımızdan. Birinci tapşırığımızda belə bir maraqlı tapşırıqdır. Qayğanaq bişirmək üçün hərəkətlər ardıcıllığını söylə. Təbii ki, çox sadə bir yeməkdir qayğanaq. Bişirilməsi də çox asandır. Gəlin baxaq görək, bayaq da sizə şifahi şəkildə bildirdim. İndi isə gəlin görüntülü şəkildə baxaq. İlk öncə təbii ki, nəyinə məliyik uşaqlar? Qazın altını yandırmalıyıq. Qazı yandırdıq. Daha sonra tavanı nəyinə məliyik? Qazın üzərinə yerləşdirməliyik. Yağdan bir qədər kəsib tavaya qoymalıyıq. Daha sonra yumurtanı sındırmalıyıq və tavaya əlavə etməliyik. Və bununla da nə olacaq? Nəticəmiz nə olacaq? Qayğanaq bişmiş olacaq. Yəni, bu formada uşaqlar ardıcıllığı təyin etdik. Yəni, burada da əgər biz hər hansı bir addımın yerini dəyişsək, o zaman biz qayğanağı bişirə bilməyəcək, yəni məqsədimizə çata bilməyəcək. Məsələn, deyək ki, yağ tökmək addımını keçsək, yəni onu icra etməsək, bu zaman nə olacaq uşaqlar? Qayğanağımız quru olacaq və yanacaq, yana da bilər və bu da məqsədimizə çata bilməyəcək. Ona görə də hər zaman ardıcılığa riayət etmək lazımdır. İkinci suala baxaq. Ayna sözündəki hərfləri ardıcıl yazmaq alqoritmini addımlarla söylə. Suallara cavab ver. Gəlin baxaq. A bəndi. 1 və 2-ci addımların yerini dəyişsək, hansı ad alınar? 1 və 2-ci addım nədir uşaqlar? Demək, 1-ci hərf A, 2-ci hərf Y. Əgər bunların yerini dəyişsək, bu zaman sözümüz olacaq yana sözü. B bəndi. 2 və 3-cü addımların yerini dəyişsək, hansı ad alınar? Gəlin baxaq. 2 və 3-cü addımlar, yəni Y və N hərflərinin yerini dəyişsək, olacaq sözümüz Anya. C bəndi. 3 və 4-cü addımların yerini dəyişsək, nə alınar? Bu da 3 və 4-cü hərflərimiz nədir uşaqlar? N və A hərfləri. Bunların da yerini dəyişsək, sözümüz olacaq Ayan sözü. Görürsünüz uşaqlar? Yəni ki, bəzən alqoritmin addımlarının yerini dəyişəndə məqsəd, belə deyək də, nəticə də tamamilə dəyişmiş olur. Amma bu hər zaman baş verməyə də bilər. Burada verilmiş üçüncü tapşırıq isə uşaqlar, siz evdə həll edə bilərsiniz. Yəni, bunu ev tapşırığı olaraq götürün və gələn dərsimizdə, yeni dərsimizi izah edərkən ilk sizə bunun düzgün cavabını səsləndirəcəm və daha sonra yeni dərsimizə başlayacaq. Və dördüncü tapşırığımıza da yerinə yetirək, daha sonra dərsimizi yekunlaşdıraq. Baxaq görək, nə soruşulur bizdən? Ev tapşırığının yerinə yetirilməsi alqoritmində hərəkətlərin düzgün ardıcılığını söylə. Gəlin ilk öncə baxaq uşaqlar addımlara və daha sonra bunları ardıcıl şəkildə düzək. Çantanı aç, dərsi hazırladıqdan sonra dəftərləri və dərslikləri çantaya qoy, tapşırığı gündəlikdən oxu, tapşırığı yerinə yetir, dərslikləri, dəftərləri və gündəliyi çantadan çıxart, dərsliyi və dəftəri aç.
Görürsünüzmü? Burada qarışıq verilib. Təbii ki, burada heç bir alqoritm yoxdur. Amma biz indi bunları doğru ardıcılıqla düzsək, müəyyən bir düzgün alqoritm yaranacaq. Təbii ki, ev tapşırığını yerinə yetirməliyiksə, o zaman neynəməliyik? İlk öncə, demək, çantanı açmalıyıq. Onda birinci olacaq A bəndi. Çantanı aç. Daha sonra dərslikləri, dəftərləri və gündəliyi çantadan çıxart. Növbəti addımımız bu olacaq. Bunu da tutaq ki, dəftərimizə yazırıq. İkinci addım E bəndi olacaq. Gündəliyi, dəftəri və dərslikləri çantadan çıxartdıqdan sonra neynəyəcək uşaqlar? Demək, tapşırığı gündəlikdən oxu. Görək, tapşırığımız nədir? Bunun üçün gündəliyi oxumalıyıq. Daha sonra növbəti addımımız tapşırığı oxuduq, bildik ki, hansı tapşırıqdır. Və daha sonra dərsliyi və dəftəri açmalıyıq. Dərsliyi və dəftəri aç bəndini seçdik. Və növbəti addım olacaq tapşırığı yerinə yetir. Və ən sonda dərsi hazırladıqdan sonra dəftərləri və dərslikləri çantaya qoy. Bax, uşaqlar, görürsünüzmü, bu qarışıq verilmiş bir alqoritmi biz doğru şəkildə, ardıcı şəkildə düzərək ev tapşırığının yerinə yetirilməsi alqoritmini tamamlamış olduq. Belə uşaqlar, bugün biz sizinlə alqoritm anlayışını öyrəndik. Alqoritm nədir, nədən ibarətdir və tapşırığımızı da verdim. Tapşırığımız səhifə 32-də 3-cü tapşırıqdır və gələn dərs bunun doğru cavabını da sizinlə bölüşəcəyim. Belə uşaqlar, bugünkü dərsimiz bu qədər. Gələn dərslərimizdə görüşənə dək. Sağ olun.